Amerika Birleşmiş Ştatlarının Rutgers Üniversitesi'nin profesörü Quba Divadoğlu, Azerbaycan-Ermənistan arasında olan müharibə ilə bağlı öz fikirlərini bildirib. Start. Füzuli cəbhəsində Məngələnatay yüksəkliyinə nəzarət edən ordumuz hazırda Üryandağ və Qızılqaya yüksəkliklərini ələ keçirməyə çalışır. Ondan sonra Qırmızı Bazarı Xocavəndi götürməyə sanlaşacaq. Qırmızı Bazardan sonra Şuşaya və Xankəndinə, Xocavənddən isə Ağdama doğru yollar açılacaq. Qubadlı cəbhəsində Həkəri çayının sağ sahili boyunca irəliləyən ordumuzun hədəfi Laçın dəhlizinə nəzarət etməkdir. Qarabağın qapısı sayılan Laçın ermənilər üçün çox əhəmiyyətlidir. Sisiyan, Yoruş, Laçın və Şuşa yolunu nəzarətə götürmək isə qələbə çalmağa bərabərdir. Ona görə də ordumuz hər iki cəbhədə ciddi müqavimətlə qarşılaşır. Müqavimətin artmasında ermənilərin Rusiyadan gətirdiyi yeni silahlar da rol oynayır. Ermənilər Laçını saxlamaq üçün müxtəlif vasitələrə əl atsalar da buna nail ola bilməyəcəklər. Tezliklə müqavimət qırılacaq və onlar təslim olacaqlar deyə Quba Divadoğlu bildirib.